Hırdalan'da iki mertebeli yaşayış evinde baş vermiş partlayış qazın verilməsində hər hansı bir problemlə əlaqəli olmayıb. Gün ərzində Azərqazın 104 qaynar xəttinə bu ərazidə qazın təzyiqi və ya dayanması ilə bağlı şikayət daxil olmayıb. Bu cür müraciətlər bizə daxil olan zaman onlar sistemdə qeyd olunur. Bunu istənilən aidiyyəti orqan yoxlaya bilər. Partlayış baş verən gün isə ərazidən bizə heç bir şikayət daxil olmayıb. Bunu Azərqaz İctimai Birliyinin baş direktoru Ruslan Əliyev bildirib. O qeyd edib ki, Nazirlər Kabinetinin qərarına əsasən yeraltı qazı sızmalar Azərqazın səlahiyyətindədir və bununla əlaqələr 6 aydan bir baxış keçirilir. Azərqaz İctimai Birliyi yalnız yeraltı qaz kəmərləri və sayğaca qədər olan kəmərlərin istismarından məsuliyyət daşıyır. Sayğazdan sonra isə məsuliyyət Azərqazın səlahiyyətində deyil. Xırdalanda hadisə baş verən ərazidə isə hər hansı bir yeraltı qaz kəməri də keçmir.